Salam dostlar. Far Cry 4 bölüm 25. Kaldığımız yerden devam eliye. Sujet xətti Longinin yanındaydı. Girək Longinin yanına. Birisi Longin konkret çox içərəndir. Arkası danışır. Konkret demir ki, mənə bu lazımdır. Get. Əvəzində bunu verəcəm. Longin də bilirsin ki, şey, qızıl yolu, zolta yolu, yəni qoldur pası, silah sursatına təmin edir. И сказал ты меня, господи! Рвение твое поистине радует меня, но господа радует еще. Бля, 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 бля. Есть еще одна заблудшая овца. Действуй. Найди, проследи, принеси бриллианты. Устами младенца. Воистину обрел ты силу отмстить. Так, тяги бля и бриллианты гетер. Bu da deyilən hal aldı. Hədi, hə, yaxşı, tez ola, tez ola. A, это какой стих? Угу. Слово Божье приходит к нам разными путями. Где же ты? Elə Kalaşnikovdan başqa silahı yoxdur. Okey. Vertolyotla gedək də ora. Dəyinat neft yerinə, dəyinat. Vertolyotla həm də bir dənə tez olur, daha birbaşa uçursanlar. Vertolyotla. Mənzərə, mənzərə. Təqib edirsən, təqib eləyək. Kontrabandan ilk təqib edək. Təqib edək, elə hara gedək. Eləyirik, təqib edirik. Aha, 4 yol var irəlidə, 3 yol daha doğrusu. Bu yoldan 4 yol, oradan hara gedəcək? Ya sağa, ya sola, ya da düz. Aha, sola. Sola gedirlər. Sola gedirlər, yaxşı edirlər. Gedirlər elə ki. Qarşıda çay keçirlər, köprü keçdilər. Oradan hara? Oradan sola da yol var, düzünə də yol var. Aha, nə sola, nə düzünə. Ortaya. Okey, başa düşdüm. Okey, bura gedirsi. Başa düşdüm. Başa düşdüm. Başa düşdüm. Başa düşdüm. Okey, kontrabandanı gördüm. Yenilik yüz gedirik dağa. Okey. Okey, yaxınlaşaq. Yaxınlaşaq bu. Burada yoxdur, o yeşik, bu burada xəttir. Nə oldu? Ağır səsin, vertolyotun səsini eşitləri, tamamdır. Найдите его! Каждый камень переверните, если потребуется! Всем быть на чеку. Ага, меня. Поиск прекратить, но будьте на чеку. Ага, дирахташ дайандырын, ама дир аяк олун эхтиятты. Төз гөздө кулакта олун. Вижу противника, подожди! Я его не вижу!
видно. Сохни! Тут кто-то есть. Вали, гада, без брюликов останешься. Arkadan gelir haberlerde olmayacak. Arkadan gelir haberlerde olmayacak. Ruhlar da incimeyecek. Sektör çiz. Ugroza net. Ушел. Вижу Гейла. Под обстрелом. Мы под обстрелом. Ala. Neceydi gagaş? Gigiş yeri var idi. Hoşunuza geldi belə ölmək. Aha, sən də buradasan. Sən də təmizləyək. Burada. Geriyə kim qaldı? Geriyə bu vətəndaşın üstünü axtarmaq qalır. Hoppa, axtardı. Aha. Aşağının açarını götürdük bundan maşinlikdən. Açdıq. Aha. İminim karala, umrik! Ha, yanırlar. Yanırsınız. Ya, ya. Ha, ya. Давненько я никому кровь не пускал. Атакуем быстро! Неделя, гагаш! Аташ! Ере валиди, ölüm. Дадландын, ölümle. Ölümü almağla. Кырыгын эледик, эб йок. Konkret yandırmış ama ya. Yanmışsınız bala. Heçin yoxdur ki. Yox, brilliantı götürür çıxarırdı. So. Brilliantı götürdü, aradan çıxırıb, burası qarşılayacaqlar bizi deyirəm ben. Ага. Расходимся и ищем противника. Я понял. Не зевайте, болваны. Вот, словно жопая макака. Ищите его. Я проверю. Надо убедиться, что все. Yeri var idi kanka, mina attım ayağın altına düştü partladı. Ştopan. Ştopan sende ne var? Götürdük. Buradaki meyitler tapsağı yer. Baxın, birini tapdım. Biri uçub bura. Qapqara olub yazıq. Partlayışdan qapqara olub. Okey. İrəliyə 260 metrimiz qaldı. Vertolata getməyək. Aparaq brilliantı Longinin dediyi yerə
Təslim eləyək, kutunun içine koyaq. Aha, maşın deyək, buna ne deyək? Bunun adı yadımdan çıxıyor, bilmirəm nədir bu. Bunun adını bilənlər varsa kommentdə yazsın. Şərh yerinin bölməsində yazsın. Na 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 na. So, koydu kutuya təslim elədik. Da qalan nə olacaqsa olacaq. So, bu misiyanı da belə keçdik. Dostlar, 90.000 pul. Nə gözəl. 90.000 kirat pulu kişi. Ay qardaş. Yeşikdən də görək nə var. Yeşikdə açaq. Bibliya kişi. Bibliyanı mən nə edirəm? Aha, vertolot radionu aldı, ne qəşəng. Deməli, Longin'in bir zadaşası qalıb. Ama biz ne edirik? Longin o zadaşasından qabaq. Gedirik avampost, iki dənə avampost var. İkisini də açaq. Avampostları açaq. Dalineşi baxarıq ne edirik. Həyli başlamı. Əvvəlcə üstümüzdəkiləri sataq. 7000, 5000, 5700, 8000, 200000, 100000, 2500, 1900, 4400, 3800, 2200, 5100, 700, 1300, 28000, 13500, 3500, 5000, 500, 14800, 10000, 500, 8000. Hop, yox, bunu satmayaq. Burada rüsumayı da artaq. Lazımsız şeylərin hamısını satmalı idik. Okey. Oha. Buradan çıxırıq indi, millət. Buradan çıxaq. Gedək o avampostlara. Biri buradadır. Bizə lazımdır maşın, düzdür. Biz nəqliyyat vasitəsinin maşını nəqliyyat vasitəsi olsun. O da çətin olacaq. Yol haniye? Bu yol hardadır? Yol sağdadır, burada. Gedək yola. Yoldan bir dənə maşın, nəqliyyat vasitəsi. Oradan da gedək avamposta. Maşın dediyimiz bundan verirlər. Neyse. Sür getdi, sür. Okey. Sür getdik. Aha. Dörd yüz metrimiz qalıb. Dörd yüz metr. Üç yüz metr. Üç yüz metrimiz var. Sol tərəfdəki kiratı cənub kiratı ələ keçirmişik. Ah, bizimdir tamlıqla. Bəzi misiyalar qalıb, xırda-xırış misiyalar. Onlar da evi yox. Okey. Burada düşək, çox qabağa getmək. Bu kiratdan da bir iki avampost qalıb. İndi iki avampost və bir dənə də elə Peyqanın qrepası qalıb da, yəni nə deyirlər ona, qalası qalıb deyək, nə deyək. Okey, bizə hündür yer lazımdır ki, buradan. Aha. Во славу короля! Ого. Проверьте безопасность.
Okey. Keçi var orada. Məməli. Oy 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 oy, ehtiyatlı ol, ehtiyatlı ol ay sənə. Okey. 2 dənə siqnalizasiya söndürüldü. Öldür ne öldürmeyle burası. Yok, bütün signal 3 tane signalizasiya idi, 3'ü de söndürüldü. Kaşenk. Gidelim buradan. Oy, az qala görmüş. Azca qala. Konkret. Gördünüz, ev yok, gördü da değil mi? Sen temizleyek. Ubey! Ubey их! Aha. Kalk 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 kalk. Я вхожу! Поднимаюсь! Принято! Вызову подкрепление! Какую прожарку любишь? Ага. Пешенч. Сейчас здесь. Чавара, да. Арадан чыгах. Хе-хе. Я за ним! А, сен мен талымыз келе билерсин. Гел, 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 гел. Эй, я спускаюсь! Угу. Окей. Давай, Гейл! Беги! Сядет жрах. Понял! Выходи, Гейл! Будь мужчиной! А, ты, собственно, Гейл, чел, Юна. Чем я просто? Давайте, ты у нас в руках! А, ты тестим, а там измерим здесь. Ты тестим, а там измерим. Выходи, Гейл! Мы доберемся до Гейла. Kaşınç. Aha. Salaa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 
buradan çıxaraq haradır bu qarıb bu qəşəng. Təmizliyə keçin. Danış ala öl. Öl canın çıxsın. Bizim avanpost bizdədir. Qəşəng. Bəyəndim konkret. İndi biz nə edirik? İndi gedirik növbəti avanpostu. Xara girdim. Növbəti avanpostu əlimizə keçirməyə. Qırmızı yer oldu bu gördünüz. Rəngi dəyişdi, yaşıllaşdı. Qaldı bu avanpostumuz. Maşına minək gedək ora.
где вам пусто. Allah ya, öldü. O neydi? Bu nece öldürmeyi? Yetim pis öldürdü. Geber. Okey. Sen de derin lazımdılar. Maşınımıza ihtiyac olmadı da. Düşmeli maşını götürdüm. Sert numaradan sağ ol. Okey, getdi növbəti avampostu ələ keçirməyə. Deməli Longinin bir missiyası qaldı, 2 dənə Şangırla missiyası qaldı, bir əsas missiya qaldı. Hələ bir gedək bu avampostu açaq, azad eləyək bu avampostu, konkret bizdə olsun. Nay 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 nay. Döndürdədir bağban post. Yaşad 170 metr, 160. Bir dəqiqə. Yox, bir dəqiqə olmaz, irəliyək. Deməli hündürə qalxırıq, avampost çox hündürdədir. Okey, indi alçağı biz hündürdəyik, avampost aşağıdadır. Yaxşı. Belə dirsəm, belə olsun. Aha. Aha. Qalxaq qayaya, qalxaq. Ay, oy, ay, cikki səslər çıxardır. Qəşəng hündürdən baxaq. Kim hardadır? Aha. Bağban postu ələ keçirmək elə də asan olmayacaq. Ага. Видел тут рекламу киберкоманда Марк 4. Не знаю, что за хрень, но я ее хочу. Куда ворон идет, сха? Три раза на вертолете падал. По всему скелету штыри и пластины. Ага. Больше я в них не ногой. Как обнаружить растяжку? Поможет баллончик с краской. Старый дружок посоветовал. О, сам да бурда сам. Когда я закончу, вырви, я вырви, снаряд собрал. Ой, aha, daha öldüm ha kişi. Ha, beləsi. Əslində düzdür, snayperlə yuxarıdan təmizləyə bilərəm. Heç kim ruhu da inciməz, heç kimi xəbər də olmaz konkret. Amma istəyirəm gedim yaxından öldürüm. Bıçağı soxum, lilmə lilmə eləyim. Ya o içərin bıçağla deşim.
Belə bir şey istəyirəm. Yaxşı, səni götürək. Səni götürək. Qəşəng. Səni də götürək. Bu reklam şey stikerlerine götürende bilirsiniz de 250 şey verir, XP verir. O da XP'lerde o menüleri açmağa kömeli yedir. Maşin ilk çıxdı, oradan çıxdı, mənə gördü. Yoxsa heç kim xəbəri yox idi. Yoxsa heç kim xəbəri yox idi. Belə. Belə. Сигнализация на ветле ревью. Мы идем с севера. Я твой труп с дверям брошу. Okay. Qəşəng. Qəşəng. Aha. Qarmaq vermir. Qəşək. Qəşək. Из-под земли достать, ублюдка!
Ага, все, ахтарашь смену. Гейл, твою ж мать, выходи! Гейла, он рядом! Дюлилю, вуа! Огонь! Дай. Королю из тебя пуфик сделают! Атакую цель! Заходим с воздуха! Давай! Gönderdiler, ev yok göndersinler, ne oldu? Haradasan, zəhləmi tök göbrə görək. Göbrə. Ala. Qartda. Чел покинул сектор. Ага. Лучше найти его, пока не сбежал. Гейл, не трать мое время, выходи. Это схазам сами рогаш. Из-под земли достать ублюдка. Схазам сами рог. Но будьте начеку. Öz-özünə danışır, orada tək qalıb, havalanır özünə danışır. Deyir, getdi, amma deyir, ayıq sayı olur. Gecibəsər ha. Yeşiyi var, yeşiyi de götürək. Gedeyi gelək sənin dalınca. Ha? Nə deyirsən? Kəlsə baş. Sen biraz aktar, ben de bu yeşilin üstüne geleyim. Yeşilin üstüne gelme, yeşil yok da hara gelin.
Эй, neyse, gel buraya. Gel buraya. Okey, avamposta ele kesirdik. 24 avampostun 24'ü de bizde de artık. Qaldı bir dənə Peygin'in grafisi qaldı. Onunla keçirəcəyik gəlir. Tələsməyin. Konkret dağıtdıq. Qəşəng. Belə millət, 25-ci bölümün də sonuna gəldik, çıxdıq. Bir sujet xətti, iki avamposti azad elədik, bir sujet xətti keçdik. Belə, növbəti 26-cı bölümdə görüşərik. Videolarımı bəyənməyi unutmayın, videolarıma şərhlər, kommentlər yazın və sosial şəbəkələr üzərində paylaşımlar edin. Və ən əsası kanalıma abunə olun. Özünüzə yaxşı baxın, yaxşı ki varsınız. Növbəti bölümdə görüşünə dək, Allah hamanında.